Dostlar, mən Karasxan. Bu gün sizlərlə birlikdə yeni bir PUBG Mobile videosu ilə qarşınızdayım. Uşaqlar, videomuzu bəyənin, kanalımıza abunə olun, bir də bildirim zilini açın. Uşaqlar, bildiyiniz kimi bu hesabı alanda hesab incələmə videosu atmışdım. Amma o hesabı incələmə videosundan sonra mən bu hesabı nə qədər pul tökdüm. Ona görə də hesab çox dəyişib. Gördüyünüz kimi RPS-i, MPS artıqdır. Bu gün mən hesabımı incələyəcəyim. Uşaqlar, videomuzu bəyənin, kanalımıza abunə olun, bir də bildirim zilini açın. 90 abunədə 2 abunə var. Maksimum dəstək verin, uşaqlar. Birinci profildən başlayaq. Uşaqlar, video, nə profilimiz belədir. Kim istərsə kanalımıza da gələ bilər. İstək də ata bilər. İstək də atın, qəbul eləyim. Nəysə dayanın. Ama niyə çıxırsan? Üstəbilən silahlar mən 14-də nə idi? İndi baxın. DP-ni də alacağım. Demək olar 12. Yəni bu qədər. Sonra destansı. Baxın da uşaqlar, destansılara. Kim yəni, nadir bir şey görsəz, xoşunuza gələn bir şey. Yəni yaza bilərsiniz. Hesab belədir. Hesabda yəni var da, var da qardaş. Kasklar da belədir. Saçlarda ağ saçım var bir dənə. Bunlar gözlüklərə keçək. Burada belə 3-4 3 dənə maska var belə. Eski maskasının o birisi tayı var. Bir də Valkin 4-dür, nədir bu var. Ağı da var bunun. Hesabımız belədir. Yəni gördüyünüz kimi də hesab belədir. Rakı kasıram deyən uşaqlar, video gəlmirdi. Maşınlara keçək. Lan maşının araçlar. Burada da maşınları göstərim. Gözlü, gözlü, gözlü. Uşaqlar, dediyim kimi videoya dəstək verin, kanalımıza abunə olun. 3 dənə maşınımız var. Belə, bonus pas zat açmışam da. Ölüm dolusu zat hamısı. Öz yerində dəfkini. RP də açıqdır. Yəni hesaba 30-40 manat pul vurmuşam. Emojiləri göstərim. Göstərmişdim keçən videoda. Kim istəsə baxa bilər. Gözlə, gözlə, gözlə. Emojiləri də yavaş-yavaş keçək. Paraşütlər. İkinci sezon paraşütü var. Belə, belə, belə. Siz yavaş-yavaş eləyərsiniz. Destansı kaykayım var. Yəni belə də hesab. Valla videomuzu bəyənin, kanalımıza abunə olun, bildirim zilini də açın. Sağ olun, salamat qalın. Gələcək videolarda görüşənədək. Ürəyimsiz brat.